Bərdədə iki minik maşını toquşub. Hadisə rayonun Qaradəmirçi kəndi ərazisində baş verib. VAZ-2106 və VAZ-2107 markalı avtomobillərin toquşması nəticəsində bir nəfər ölüb, iki nəfər xəsarət alıb. Qəza zamanı sərnişinlərdən Tarverdi Hacıyev vəfat edib. Yaralananlar isə Bərdə rayon sakinləri, 1991-ci il təvəllüdlü Qarayev Rüfət Əbülfətoğlu və 1990-cı il təvəllüdlü İsmailov İlkin Şahinoğludur. Onlar müxtəlif dərəcəli bədən xəsarətləri alaraq Bərdə rayon mərkəzi xəstəxanasına yerləşdiriblər. Faktla bağlı araşdırma aparılır.